şikayet etsen ne olacak? Onun için onların rehberliği hesabını verip iş özünü kurtaracak. Belə çıxır ki insan ölümü pulla həll. Respublika Baş Prokuroru Kamran Əliyevə, cənab prezidentə, cənab prezident ölkədə bu hürriyyətçilik başa alıb hara qədər gedəcək? Kimsə kimi öldürüb gizləməli pulu var deyə gizləyə bilər? Bu nə deməkdir? Kanalımıza müraciət edən Əlzamin Mamedov bildirir ki, onun yaxını Hümmətov Sərxan Sumqayıt dəmir əritmə zavodunda işləyirdi və təhlükəsizlik tədbirləri olmadığından zavodda baş verən partlayış nəticəsində o vəfat edib. Əlavə edir ki, zavodun rəhbərliyi onlardan şikayət etməmələrini deyib. Vətəndaş qeyd edir ki, ölüm işinə prokurorluq düzgün baxmır. O kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video sujetdə. Məqsəd oldu ki, bacım qızı Sevincin həyat yoldaşı Hümmətov Sərxan Silyanoğlu Bakı şəhər ərazisində olan Sumqayıt dəmir əritmə zavodunda 7 zavodda işə düzəlmişdi. Güya ki, ayda 900 manat alırdı, işləyirdi. 2 ayda orada işləyir. Lakin orada təhlükəsizlik qaydalarına riayət edilmədən patlayış baş verdi. 4-ü, 5-ci ay 2022-ci ildə Sərxan vəfat etdi. Zavodun rəhbərliyindən bir neçə nəfər mənim yanıma gəldi və şikayət etməyəcəyimi xahiş etdi. Mən də dedim ki, bu qəsd deyil, olar, problem yoxdur, şikayət etməliyik. Lakin biri qayıtdı ki, bəs şikayət etsən nə olacaq? Onun üçün onların rəhbərliyi hesabını verib işi özün qurtaracaq. Belə çıxır ki, insan ölümü pulla həll olur. Əgər həqiqətən də belə olmasaydı, iş aparan bəzi prokuror müstəntiqlər var ki, onlar aça bilmədiyi cinayətçi jurnalistlər açıqdı. Mən Respublikanın Baş Prokurorunun Bərdədə qəbulunda oldum. Niyə onun qəbulunda olmalıydım? Sumqayıt şəhər prokurorla telefona vurmuşdum. Şikayətə baxılması üçün yatmışdı. Bir ay 4 gündən sonra gəliblər Sevincin ərizəsini aldı ki, sən zərər çəkin hüquq varisi kimi tanınırsan. Bu nə deməkdir? Bunların bu qızıdır. Bu həmin rəhmətli Sərxanın qızıdır. Bu da onun ailəsinin yaşadığı yerdir. Buyur. Çək bunu xahiş edirəm bu vəziyyətdə. Gör indi Sumqayıt zavodunun rəhbərliyi və oranın prokurorluğu hansı vicdanın sahibidir ki, şəxsiyyətlərin nə qədər itiriblər pula görə ki, belə bir ailənin çöldə qalmasına razıdırlar. Nə var, nə var. Hətta utanmaz götürüb əmək müqaviləsi olmadığı bir halda 2 ayda işləyirdi. Saxta bir əmək müqaviləsi yazıb atladı falan ora. Portalı vurursun görən ayın neçəsi oturub orada. 2 ayda orada işləyir. Görə ki, Sumqayıt prokurorluğu gedib o kameralara baxmı ki? YouTube kanallarında var, orada qonşular çıxış eləyib bildirir ki, bəli, burada bu hadisələr tez-tez olur və çoxdur. Deməli, bu başsızlıq Sumqayıtda tam prokurorlar xeyindir ki, kişinin hesabını verəcəm işini gör də. Ayıbdır. Mən üzümü tuturam Respublika Baş Prokurorluğu Kamran Əliyevə, cənab prezidentə. Cənab prezident ölkədə bu hürriyyətçilik başa alıb hara qədər gedəcək? Kimsə kimi öldürüb gizləməli pulu var deyə gizləyə bilər? Bu nə deməkdir? Bir qərşərə çıxan yoxdur, bir geri fiyaxlıya yoxdur. Verginlər Nazirliyi şikayət vermişəm, getdi hansını yoxladılar. İndi saxta bir əmək müqabiləsi qoyublar ortaya ki, bəs güya bunun əmək müqabiləsi var, 3-4 gün ölməmişdən qabağa. Portala burada onun tarixi çıxardı, mən uşaq deyirəm, mən hüquq yaxşı bilirəm. Ayıbdır, adam utanır, verginə baxmır ki, neçə ton orada dəmir əridilir, neçə ton mədaxil metal məxaric olunur. Buna baxan yoxdur, vergidən külli miqdarda yeyinti var, yayınırlar. Çünki hamı deməli bir-birindən əlaqəlidir. Olsun cəhənnəm olsun. Sadəcə bu adam niyə ölməliydi? Bundan başqa orada kimsə niyə ölməliydi? Niyə xəsarət almalıydı? İndi götür və əmək müqaviləsi bağlayıb güya ki 300 manat, 300 neçə manat əmək müqaviləsi, əmək haqqı alırdı. Yalançını balasıyorsa 900 manat vermirdiniz hər şey. Qeyrətiniz olsun, hə? Nə vaxta qədər yaşayacaqsınız dövlətdə vergidən yayınlayan? Bu prezidentə nə vaxta qədər xəyanət eləyəcəksiniz? Sumqayıt şəhər prokurorusanı, ondan yuxarı hansı vəzifəni tutmaq niyyətindədir? Niyə ölmüşsən aldığın maaşdan utanmırsınız siz? Qeyrətiniz olsun, ayıb da. Bu prezidentə, vətəndaşa prezidentə az xəyanət eləyin, hə? Nə qədər olacaq, hə? Nə olacaqdır? Deyəsən ki, yox, biz pul alıb qanunu bağırıq. Bir ay, 4 gündən sonra gəlib sən zərər çəkmiş hüquq varisi tanıyırsan, pul almamısan da marağın nə idi? Hansı niyyətdir? Hansı şey araşdırmısan? Kameranı çıxartmısan, video kameranı ki, bu orada nə olubdur? Heç birini etməmisən. Gözləyirsən ki, müddət keçsin, silinsin və yaxud da qəsdən silinsin. Çünki bu sizin ənənənizdir. Mən bundan xahiş edirəm. Bütün dövlət orqanı, hüquq mühafizə orqanı, Fuad Ələsgərovdan, hörmətli Fuad müəllim, xəbəriniz varmı ki, prokurorluq başı, prokurorluqda hamısına demək olmaz, bəzi yerlərdə Sumqayıt kimi şəhərdə bəli bu cür hürriyyətçilik başa alıb gedir. Bərdə prokurorluq demək olar ki, yatıb dişdə mənə fəaliyyəti yoxdur. Bir mavini var müstəntiq ki, elə bir bərdəyə onu yük göndəriblər. Mən xahiş edirəm, bir daha xahiş edirəm. Heç olmasa vicdanınız olsun bu uşağı nəzərə alın.